Ev oğru gerek. Əgər Allah Evdə mənə deyil, o ağıllı adam evdə saxlamır. əgər Allah mənə 100 il ömür versə, Versə inşallah. 100 il özümü qarantı almışam. 100 il ailə ilə özünüzü. Bəli. Onda 0,6-dan çoxdur da. Yəni bilirsiniz necə mən nəzərdə tutmuşam? Yəni bir gündə təxminən bir 100 manat, 150 manat xərcləsəm mənə bəs eləyər. Günə 150 manat xərclə söz. Bəli. Bu aya 4500 eləyir. 5000 xərcləyir sayda. Amma Londondan da getsiniz, orada 5000. Mən elə belə oxuyanam, mən onu 3 günə, 5 günə qazanıram da. Mən 50 minə 100 minə vaxtlığa gedir deyim qiymətlər. Hədə o vaxt 100 minə Mənim getir, elə baxın. dostlarım var ki, paska mənim zimmə pul qoyur. Hədə o siz sevirli. Baxın, hörmət başqa şeydir. Sənətiniz də ki, onu əstağfurullah, mən kiməm ki sizin sənətinizdən, mən ixtiyarım çatmaz sənətinizə. Ulu Öndər vaxtında, Ulu Öndər vaxtında sizin sənətinizə dəyər verib, sevib sizin avazınızı. Amma Ulu Öndərimizin ruhunun qarşısına baş əyirəm. Mən Ulu Öndərimizin qarşısında hər çıxış eləyəndə, yeri göy yaradan Allaha and olsun, hər dəfə təzə ağ kostyum geyinirdim. Bir dəfə geyinirdim. Bir dəfə Polad Bülbüloğlu mənə sual verdi ki, sən bu kostyumu necə təmiz saxlayırsan? Amma mən özüm bilirdim ki, hər dəfə yeni kostyum geyinirdim. demirdiniz amma yenidir. Heç kimə bildirmirdim. Hamı Allah elə bilirdi, sizin canınızı bir sağ kostyum. eləsin. İndi də qara kostyum həmişə geyinirəm. Deməli, Bilal müəllimin indi bir 50 yaşı olar, bir 55 yaşı. Sağ. Yox, bir 50 ildə Allah ömür versin, 50 illik tədarükünüz var, yaxşı bir şeydir. Var, çox şükür olsun Allah'ım. Ağıllı adamdır da, ona buna acıq verməyib ki, 5 dənə evim var, 10 dənə evim var. Mənə cənab prezidentimiz də